12 yaşımda bir oğlanı sevdim. Çox yaxın qalırdıq, bizə tez-tez gəlib gedirdi. Bir il boyunca bunu ürəyimdə saxladım. Əsgərliyə gedəcəkdi, sevgimi etiraf etmək istədim. Yazdım ona, onun da məndən xoşu gəldiyini dedi. Əsgər getməyinə 2 ay qalmış, yaşım az idi deyə səni gözləyəcəm dedi. Bir ay idi ki danışırdıq, ailəm bildi, razı olmadı. O bu əlaqəni kəsdim, bir ay sonra əsgər getdi. Məzuniyyətə gələndə bir-birimizi gördük, amma heç nə deyə bilmədik. Mən qorxurdum, o da çəkinirdi. Əsgərliyi bitirdi, orada qalıb işləmək qərarına gəldi. Gec-gec gəlirdi, bir-birimizi görürdük, amma heç nə demirdik. Bir gün sosial şəbəkədə mənə yazdı ki, bu səhifə mənə tanışdı. Yazdım ki, hə, mənəm. Sadəcə salam, necəsən, belə soyuq münasibət. Yavaş-yavaş danışdıq. Keçmişi yada salaraq bir-birimizə sevgimiz yarandı. Bir müddət hər şey yaxşı idi, sonra soyuqluq hiss etdim. Danışdığı bir qız var idi, onun səhifəsinə baxdım. Dedim görüm onunla əlaqəsi varmı? Bir vaxt sonra bildim ki, onunla danışır və görüşür. Deyirdim ki, sən məni aldadırsan, deyirdi ki, yox. Telefonda gördüm hər şeyi və çox pis oldum. Çox dəyər verirdim, nişanlanmağı düşünürdüm. Çox sevdiyim üçün bağışladım. Çalışırdım ki, əvvəlki kimi olum, amma alınmırdı. Deyirdi ki, səni sevirəm, başqası boşdur. Bu sözlərlə özümü aldadırdım. Gəldi mən olduğum yerə, məni görmədən o qızın yanına getdi. Dedim ki, niyə belə edirsən, səni sevirəm deyə ayrılmıram. Dedi, o köhnə şəkillərdir. Amma bilirdim ki, o qızın yanına yenə gedir. Dedi, sənə söz verirəm, ayrılacam o qızdan. Mənə əvvəlkindən daha çox vaxt ayırırdı deyə mən də inandım. Qız onun telefonundan yığdı ki, sən kimsən? Dedim onun sevgilisiyəm, dedi mən də onun sevgilisiyəm. Heç nə deməyib adboy etdim. Yığdı, üzr istədi, barışaq dedi, amma mən bağışlamadım. Dedi səndən heç vaxt əl çəkmərəm. Dedim çıx get həyatımdan, sənə 3 dəfə şans verdim. Artıq sevgiyə nifrət elədim, o insan mənim 4 ilimi aldı. Məni yarı yolda qoyub o qızı seçdi. Ağlayaraq da olsa, əzab da çəksəm unutdum artıq. Qızlara da demək istəyirəm ki, heç bir oğlana etibar etməyin.